Hidrometeorologların bu yaz gününə prognozları hamını təəccübləndirəcək. Çünki yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Ümumilikdə rayonların bəzi yerlərində şimşək çaxacağı, havanın ara bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Qərb küləyi əsəcək, gecə və səhər ara bir güclənəcək. Havanın temperaturunun gecə 8-13, gündüz 17-22, dağlarda gecə 3-8, gündüz 8-13 derece isti olacağı ihtimal edilir.